Allah rahmet eylesin şehitlerimize. Cami şehitlerimize. Bütün cami şehitlere Allah rahmet eylesin. Yerleri cennet olsun inşallah. Amin. Allah sizi analara da sabır versin. Allah sizleri korusun. Sağ olun. Var olun. İki damla. Daima bizim yanımızda. Hiç aradım ben gibi. İki damla. Çok sağ olun. Bunlar kimse? Çok. Şu hatıra gülümde gülüdüren. Yaxınlarını əzizlərinə, mərhumların anasına Allah səbrinə təhəssüs. Məclisimizdə Azərbaycanın müxtəlif bölgələrindən şəhid anaları, şəhid ataları, qazilərimiz təşrif buyurdular. Gələn qədəmlərini sabahına bəzləsin. Bir daha qeyd edək, bugün Qədir gecəsi günüdür. Bu axşam Quranın nazil olan axşamıdır. Uca yaradan nazil olan Peyğəmbər sallallaha ümmətə səmavi kitab göndərilən Quran kərimə xatir. Bütün şəhidlərimizə rəhmətin nazil eləsin. Şəhid valideynlərinə, yaxınlarına, əzizlərinə səbrin əta eləsin. Yaralı qazilərimiz, hərbiçilərimiz var. Allah onlara da acilə şifa inayət eləsin. İgid döyüşçülərimizə başda Ali Başkomandan olmaqla o döyüşçülər ki, hər bir zaman düşmənlə üzbəüzdür, vətənimizi, elimizi, obamızı, bizləri qoruyarlar. Allah onları hifz eləsin, qorusun. Ailələrinə sağ-salamat qaytarsın inşallah. Allah bir daha elimiz obamızı yurdundan yuvasından didərcən salmasın. Yenidən işğaldan azad olmuş ərazilərimizdə məhsul olan qaçqınlarımız, köçkünlərimiz toybusat qursunlar. Fitr bayramların, qurban bayramların, Noruz bayramların öz əzəli əbədi yurdlarında keçirsinlər.